Fevralın 16-da Quba rayonu 2-ci Nüqədi kənd bələdiyyəsinin sədri Mübariz Qələmiyevdən şikayətçi olan şəhid anası Rəana Sərcivan qızı Novruzova və yaxınları mətbuat konfransı keçiriblər. Bu barədə danışan Novruzovanın oğlu Elçin Novruzov qeyd edib ki, 2008-ci ildə 2-ci Nüqədi kəndində ehtiyac su anbarının yaxınlığında ərazini təmizləyərək açdıqları və yüngül taxta konstruksiyalardan ibarət olan yeməkxana kənd bələdiyyəsinin sədri Mübariz Qələmiyevin hədəfinə çevrilib. Biz neçə illərdir bir gölün qırağında bir sahə, bir 10-15 su sahəni təmizləmişik, açmışıq, VSTK düzətmişik. Bir elə kimin cəmaatını nə gətiribsə ona kömək eləmişik, pişiriblər, yeyiblər, yay üçün istirahət kimi bir yer olub. Buranı dəfələrlə elə bir ki, gözəlləşdirmişəm gülün, çiçəyin, hər bir şeyin, bulaq çəkmişəm, su çəkmişəm, hətta qardaşımın şəkilini də qoymuşam bura. Şahid olduğuna görə bulaq da çəkib qoymuşam. Eysan kimi kim İçir, kimsə aparır sudur, dağdan çəkib qoymuşam. Neçə il bundan qabaq, harasa bir, keçən 2014-cü ildə bələdiyyəmiz gəldi ki, pes bu torpaq mənə məxsusdur, sən buradan yığış çıx. Pes deyirəm ki, pes mən də bu neçə illərdir burada əziyyət çəkmişəm, düzətmişəm, suun çəkmişəm, neçə dəfə gəlmişəm sənin yanına ki, mənə bu torpağı ver, sabah bir gün, sabah bir gün, mənim yavaş-yavaş belə başda eləmək ötüründə eləyib. Bir də özü görmüşəm ki, bu sənədlərin hamısını düzəltib öz adına, keçirdib bayısının ərinə adına, öz yeznəsinə adına. Göyə satış olub, hərraca çıxıb torpağa, torpağı satıb, frankes alıb bunun yeznəsi, Şıxbabayı Fətəli. Biz də dəfələrlə məktub yazmışıq, prezidentə yazmışıq, baş prokurorluğa yazmışıq, hər müraciət edirik, hələ deyir ki, baxılacaq, baxılacaq. Amma gəlib bir yoxlayan yoxdur, bir göstərən yoxdur ki, hara neynəmsən, neynəməmsən. Heç bir qüvvədə bizə yəni, göndərən adam olmayıb, yəni gəlib baxılan olmayıb. İndi də bu məhkəməm oldu. Məhkəmədə, Quba məhkəməsində qərar onun tərəfinə çıxarıldı. Dedi ki, torpağı alıb, satış olub. Nətər satış olub ki, mən də orada işləmişəm, əziyyət çəkmişəm. Bu alan insan gəlib bir baxmayıb ki, bu mən haranı alıram. Nətər oldu aldıranı, necə olur ki? Biz də dolanışıq yerimiz oradan çıxır. Evin başçısıyam, yəni ki, anamı, qardaşımı, yoldaşımı, bunları hamısını mən dolandırıram. Ümid yerimiz bir dənə oradır. Ona görə də indi bu bələdiyyə deyir ki, bu torpaq mənimdir, mənə məxsusdur və mən oradan çıxartmaq istəyir. Tədbirdə zərər çəkmişin nümayəndəsi hüquqşünas Tağı Hüseynov bildirib ki, artıq 3 ilə yaxındır ki, Novruzovanın sahibkarlıq hüquqlarının qorunması naminə müxtəlif məhkəmə instansiyalarında çəkişmə gedir. Elə bir şübhəm var ki, bunun həqiqətən araşdırılması vacibdir. Çünki, yenə deyirəm, göz görə-görə şəhid ailəsini oradan çıxardırlar və heç bir xəbər vermirlərsə və öz qaynana güya satırsa, təbii ki, burada korrupsiya halı var. Bu araşdırılmalıdır. Mən də istəyərdim ki, mətbuat bu işdə bizə kömək eləsin. Bütün aidiyyəti orqanlara müraciət olunacaqdır. Sadəcə olaraq istədim ki, bunu mətbuat vasitəsilə bildirək. Çünki məhkəmənin gedişatında biz inanırdıq, mən əmin idim hətta. Dedim, ola bilsin Quba rayon məhkəməsi hansısa bir səhv eləyə bilər. Bəlkə də, nə bilim, indi orada yaxınlıqları var. Amma artıq Sumqayıt apellyasiya məhkəməsinə gələndə biz əmin idik ki, bu işdə şəhid ailəsinin hüququ bərpa olacaq. Amma görəndə ki, orada da şəhid ailəsinə belə deyək, hörmətsizliyi olundu, qanunlarımıza hörmətsizliyi oldu, vətənimizə hörmətsizliyi oldu. Mən də ondan sonra yəqin ki, əlimizdən gələn eləyəcək ki, o hörmətsizliyin cəzasını alsınlar. Bir şey də qeyd edim ki, yəni Elçin qardaşımızın timsalında bunlara olunan hörmətsizliyi əslində qalsa bütün şəhid ailələrinə olmuş sayılır. Yəni, bu kişinin hüququ bərpə olunmazsa, bu belə getsə. İnanın ki, o birlərdə də eyni hal baş verə bilər. Ona görə də mənə elə gəlir ki, yəni deyirəm, bütün bunların hamısının qarşısını sadəcə o bir yerdə eləməliyik bunu. Bir yerdə eləməliyik ki, məlumat yəni yuxarı səviyyələrə sızsın. Yəni onlar bilsinlər. Çünki yerlərdə o qədər, belə deyək də, korrupsiya, o qədər pis işlər görənlər var ki, bizlərin borcu nədir? Onu yuxarı çatdırmaq ki, bəs agah olun ki, bax, yerdə belə şəhid ailələrinin narazı salanlar var. Yaxşı, mən bilmirdim də, bura kimindir. Bən şahidin adına bulaq var, qoyurlar orada. Bir soruşmuram ki, bu bulağı kim dikib? Ay, bələdiyyə, bunu sən eləməliydin. Səni niyə seçiblər? Əgər doğrudan da seçilmişsənsə, səni niyə seçiblər? Sən şahidin adına bulaq dikməkdən daha da o bulağı götürüb satırsan.
Təsəvvür şəhidin adına olan bulaq. Şəhidin bulağını bələdiyyə satdı.